Salam, xoş gördük hörmətli kanal izləyicilərimiz. Bir Nəsimə Masazır qəsəbəsində 3 otaqlı evimizdən mən tanış edirəm. Solda evimizin bax belə gözəl bir mətbəxi var. Pəncərəsinin qarşısında keçən bir maneə yoxdur. 1, 2, 3 dənə otaqlardır, hörmətli kanal izləyicilərimiz. Qiymət çox sərfəli bir qiymətdir. 48 min manata bu evimiz satılır. Sözsüz ki, real alıcıların endirim olacaq. Evdə nə cüzi işlər varsa tam təhvil veriləcək. Qiymətli, yəni endirim olunacaq, hörmətli kanal izləyicilərimiz. Buraya isə ikinci otağıdır. Görə bilərsiniz. Və burada isə sanitar qovşağı və sonuncu üçüncü otağı gördük. Bütün pəncərələr hamısı birbaşa yola baxır, hörmətli kanal izləyicilərimiz. Əlimyanda satılır 48 min manata, sözsüz ki, real alıcılarına yenə də endirim olunacaq. Evimizi bax bu vəziyyətdə istəsəz, yəni daha məsəl üçün 2000, 3000 endirimdən daha da çox ucuz ala bilərsiniz. Həyəti də bax belə xudman həyətinə əsas və marşrut xəttinə məsafəsi maksimum 50-60 metr məsafədə yerləşir. Əli Ağabad heykəlinə yaxın yerdə yerləşir. Hörmətli kanal izləyicim, bax belə bir gözəl bir evimizin fasad görünüşü var. Xudmani həyət yanı sahəsi var. Ev olmayan insanlar Allah Taala belə gözəl evlər qismət etsin.